Kolbasa və sosis sexi keyfiyyətə, gigiyenaya və ənənəvi dadın qorunmasına xüsusi önəm verən müəssisələrdən biridir. Burada istehsal prosesi müasir standartlara uyğun qurulub, eyni zamanda illərin sınağından çıxmış reseptlər qorunub saxlanılır. İstifadə olunan xam malın təmizliyi və təbiiliyi məhsulların dadında açıq şəkildə hiss olunur. Sexdə çalışan kollektiv öz işinə məsuliyyətlə yanaşır, hər bir məhsulun keyfiyyətli və sağlam olmasına diqqət yetirir. Həmçinin sexdə gigiyena qaydalarına tam şəkildə riayət olunur. Təhlükəsizlik qaydalarına da həmçinin. Köhnə dad adı kimi insanlara uşaqlıqdan tanış olan unudulmaz və doğma dadları yenidən yaşadır. Kolbasa və sosis məhsulları gündəlik qidalanmada geniş istifadə olunan həm rahat, həm də dadlı qida növlərindəndir. Onlar müxtəlif ət növlərindən hazırlanaraq zəngin zülal mənbəyi kimi insan orqanizmi üçün faydalı hesab olunur. Məhz köhnə dad, kolbasa və sosis sexində də müasir texnologiyalar sayəsində hər bir məhsul gigiyenik şəraitdə hazırlanır, həm də uzun müddət öz təravətini qoruyur. Səhər yeməyindən tutmuş müxtəlif yeməklərin hazırlanmasına qədər kolbasa və sosislər mətbəxdə praktikliyi ilə seçilir. Keyfiyyətli istehsal olunduqda isə həm dad, həm də qida dəyəri baxımından yüksək qiymətləndirilir. Biz də hər kəsə köhnə dad, kolbasa və sosis məhsullarını tövsiyə edirik.